Bakı sakini 32 yaşlı Hicran Qəhrəmanov əməliyyatsız, dərmansız və hətta pəhriz belə saxlamadan arıqlamada Son Söz kitabını oxuyaraq nə az, nə çox 38 kq çəki atıb. Kitab oxuyaraq yenə təlimlə arıqlamaq mümkündürmü? Türk nevroelm mütəxəssisi Dənizə Gecə araşdırmaları ilə qalıcı arıqlamanın mümkün olduğunu sübut edib. Dənizə Gecənin Arıqlamada Son Söz adlı kitabları 7 xarici dilə tərcümə olunub və 50-dən çox ölkədə satılır. 100 minlərlə insan bu kitabları oxuyaraq qalıcı olaraq arıqlayıb. 32 yaşındayam. Dənizə Gecənin Arıqlamada Son Söz kitabını oxuyaraq ilk 2 ayda 25 kq, ümumilikdə 4 ayda 38 kq çəki atdım. Özümə heç bir məhdudiyyət qoymadan kitab mənim Art terapiya almağıma səbəb olan yanlış düşüncələrimi dəyişdirdi. Özməkləməm artıb, indi daha müsbət düşünürəm, əsəblərim sakitləşib, indi çox rahatam. Sərhsan anlar və ən əsası da 12 ildir əziyyət çəkdiyim bronxial astma xəstəliyindən azad olmuşam. Bu metodda hər kəsə məlum pəhriz, qidalanma, idman və sair kimi üsullardan bəs edən təlimatlar yoxdur. İnamın və davranışların dəyişməsi ilə ömür boyu ideal bədəndə yaşamaq mümkündür.